Assalamu alaikum ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibine tahirine almasumine almukerremin. Usikum ve nefsi bitegvallah. Hazreti Ali Aleyhisselam'ın Hammam hutbesinin şerhini, tefsirini devam edirik. Keçmişdə bu mövzuya xeyli dərəcədə toxunmuşuq, bu məsələni ciddi müzakirə eləmişik. Ki dindarlıq insana ləzzət və şadlıq bəxş eləməsə nəticəsiz qalacaq. Dindarlığın nəticəsi insanın getdiyi din yolunun ona ləzzət bəxş eləməsindədir. Şadlıq bəxş eləməsindədir. İnsan çox cəhətli bir varlıqdır. Müxtəlif meyllər və istəklərlə doludur onun vücudu və bütün bu meyllər və istəklər təmin olunmalıdır. Din bu ləzzəti, bu şadlığı insana bəxş etmək iqtidarındadır. Daha doğrusu, yeganə insana bu sevinci, ləzzəti bəxş edə biləcək amil dindir. Dini məfhumlar məntiqli olmaqla yanaşı, həm də ləzzətli olmalıdır insan üçün. Din ancaq məntiq müstəvisində qavranılmamalıdır, eyni zamanda insan vücudunu sevinclə doldurmalıdır, şadlıqla doldurmalıdır. İnsan dini məfhumlarla eşqbazlıq eləməlidir, onlara qəzəl oxumalıdır, şeir oxumalıdır. Dini məfhumlar onu həyəcana gətirmək gücündə olmalıdır. Dindarlıq budur, dindarlığın nəticəsi budur. İnsan yorğunluğunu bu anlayışlarla, bu dini məfhumlarla çıxarmağı bacarmalıdır. Əgər məsələn, təqva sözündən insan ləzzət ala bilmirsə, təqva məfhumunu tam şəkildə qavraya bilməyib, anlaya bilməyib. İnsan dini düzgün anlayarsa, dini terminləri düzgün başa düşərsə, nəticəsi ləzzət bəxş olmalıdır. İnsana sevinc bəxş eləyən məfhumlardan biri də hidayət məfhumudur. Ki bu xütbədə Əl-Əleyhisselam buyurur ki, və nəşatən fi huda, təqvalı adamın sevinci hidayətindədir. Hidayəti onu sevindirir, şad eləyir. Hidayət insanı şad etməlidir, sevindirməlidir, ona sevinc bəxş eləməlidir. Keçmişdə bu barədə ətraflı danışmışıq ki, Allah insana şadlığın hansısa növünü haram eləyirsə, bunun mənası bundadır ki, Allah şadlığın tərəfdarıdır. Sadəcə olaraq səthi üzdə olan sevinç, şadlıq insanın daha dərin sevinməsinə mane olur deyə Allah bəzi şeylərdən sevinməyi qadağan eləyir insana. Ona görə yox ki, sevinmək insana rəva bilmir. Əksinə, Allah sevinç, şadlıq, ləzzət tərəfdarı olduğu üçün bir sıra səthi ləzzətlər var, üzdən olan ləzzətlər var ki, onlar insanın vücudunu üzdən olaraq belə deyə, doldurur və daha dərin, özünə layiq şadlıqdan məhrum eləyir insanı. İnsan zirvədə yaranıb. İnsanla Allah öyünür, insanı Allah tərif eləyir. İnsan məxluqat içində ən dərinidir, ən zirvədə olanıdır. Allah o zirvəyə uyğun sevinc qərar verib insan üçün. İnsanın şadlıq dozası da öz tutumuna uyğundur. O dərəcədə olmalıdır, o səthdə olmalıdır. Məsələn, bir insan qumar oynayır, üzr istəyirəm bu cümə məclisindən sizdən, ondan müəyyən qədər ləzzət alır, həyəcanlanır, biri şərab içir, ondan müəyyən qədər ləzzət alır. Bəzi insanlar başa düşmür ki, məsələn, niyə bunu Allah qadağan eləyib, mən içib heç kəsə ziyan vurmuram, mən içirəm, amma heç kəsdən işim yoxdur, mən niyə bunu qadağan eləyirsən? Mənası budur ki,
Allah insana sevincin bəzi növlərini yaraşdırmır. Yəni, insan məqamına yaraşmır bundan sevinmək, bundan şadlanmaq, bundan ləzzət almaq. Və nəticədə insan ləzzət də ala bilmir. Müəyyən mənada insanı həyəcanlandırır, sonradan isə sönür və söndüyüdə də ardıca qəm gətirir. O sevincin növləri ki, sönür və sonra qəm gətirir, Allah onu insana qadağan eləyir. Onun başqalarına ziyanı olsa da, olmasa da, insan olaraq sənə Allah bəzi şeyləri yaraşdırmır, çünki sənin ziyanıvadır. Hidayət, əleyhissalam buyurur ki, müminin, təqvalı adamın sevinci hidayətindədir, şadlığı hidayətindədir. Hidayətdə niyə görə ləzzət var? Bunlar hamısı çox təəssüf edirəm, vaxt yoxdur açıqlamağa, dərin bəhslərdir. Keçmişdə hamısına toxunmuşuq deyə mən ona görə üzdən danışıram bugün, çox vaxtınızı almaq istəmirəm. Hidayətin gözəlliyi bundadır ki, hidayət insana dəyər verir. Allah insanı hidayət eləyir, başqaları da öz əqidələrini insanları cəzb eləyir. Allahın hidayətinin bunlardan fərqi nədir? Allah çox ağayana davranır insanla. Yəni, insana dəyər verərək onu dəvət eləyir. İnsan bir ağalıq hiss eləyir dinə gələndə. Allah insanın hisslərinə təzyiq eləmir, onun azadlığını məhdudlaşdırmır. Peyğəmbərinə də buyurur ki, çox da təzyiq eləmə. Haqq sözü belə onlara, biraz dözümlü dinən, belə deyək, işarələrlə danış, dəvət elə sadəcə, sən onlar üçün leysə aleyhim bi musaytir, sən onlara hökmran deyilsən, onları azad burax. Onlara yolu göstər, dəvət elə, azad burax. Və heç bir məktəb insanla bu cür hörmətlə davranmır din qədər. Bu şübhəsizdir. Və Peyğəmbər Allah bir yerdə səhv eləmirəmsə, Quranda deyir ki, ehtiyatlı ol, cahillərdən olmayasan. Bəli, mən elə gəlir, bir yerdə Allah öz Peyğəmbərinə buyurur. O da bu ayədir ki, buyurur, və in kəbur aleykə irazuhum. Sənin üçün bilirəm ki, çox çətindir bunların hidayətdən üz çevirib getməyi. Hidayətdən üz çevirmələri sənə çətin gəlir və sən neynəmək istəyirsən? Sən istəyirsən qəribə bir möcüzələr göstərəsən. Göyə çıxasan, yerin təkindən qəribə bir möcüzələr göstərəsən. Qeyri-adi işlər vasitəsilə, qeyri-adi işlər göstərib onları düz yola çəkəsən, hidayət eləyəsən. Sən istəyirsən ki, hər vasitəyə əl atasan, Peyğəmbərə buyurur ki, hər vasitəyə əl atasan ki, onları doğru yola hidayət eləyəsən. Ondan sonra nə buyurur Allah? Buyurur ki, وَلَوْ شَاءَ اللّٰهُ لَجَّمَعَهُمْ عَلَى الْهُدَى Allah istəsəydi, onların hamısını toplayardı hidayətə. Ondan sonra buyurur ki, فَلَا تَكُونَنَّ مِنَ الْجَاهِلِينَ Peyğəmbər, ehtiyatlı ol ki, cahillərdən olmayasan. Sən bu qədər dərdən, qabıqdan çıxıb möcüzə ilə onları hidayət eləmək istəyirsənsə, möcüzənin içində bir təzyiq var. İxtiyarlara əllərindən çıxa bilər. Bəli, möcüzə var peyğəmbərlərdə, amma azdır. Möcüzə hər şeyin yerini doldurmamalıdır. Möcüzə ağlın yerinə oturmamalıdır. Möcüzə təzyiq vasitəsi olmamalıdır ki, adam baxsın, desin ki, vəssə olanda buna iman gətirmək lazımdır. Allah deyir, bu yaraşmaz. Sən onlara ixtiyar ver. Qoy, özləri seçim eləsin. Və bilirsiniz, bu ixtiyarla gəlməyin bir ləzzəti var. Adam görəndə ki, mənə hörmət eləyirlər, insan xoşlanır onunla. Din də bu hörməti göstərir. Bu barədə mən çox danışmışam. Dinin göstərdiyi hörmət, övliyaların göstərdiyi hörmət nəticəsində cəmaat, belə deyək də, üz verirsən astar istəyir, gəlir özlərinə zülm eləyir. O birinin qılıncının sağı da kəsir, solu da, qabağı da, arxası da ona təslim olur. Əleyhissalam hörmət eləyir qarşısındakına, öz elədiyi hörmətdən istifadə eləyib, özünə qarşı yönəlir cəmaat. Öz verdiyi azadlıqdan özünə qarşı istifadə eləyir. Cəmaat əhl-i beytlə həmişə belə davranıb ki, bunlar ağadlar da bağışlayacaqlar. Bunlar başqası kimi deyirlər. Bu ən namərd xislətdir ki, bir adam sənə hörmət eləsin, sən onun hörmətindən sui-istifadə edib onun özünə cəsarət, hörmətsizliyə eləyəsən. Bu, bəşəriyyətin ən acı aqibətidir. Tarix boyu bu, bəşəriyyət bu
azğınlıq yolunu bunun vasitəsilə tutub. Dinin, hidayətin özünə məxsusluğu bundadır ki, qəribə bir azadlıq hissi var. Həzrət Əleyhisselamın xütbələrini biz bəyənirik, Nəhcül Bəlağada oxuyuruq. Amma biz niyə görə bəyənirik? Ona görə ki, özümüzə götürmürük onu. Onu bir şey kimi oxuyuruq. Amma Həzrət Əlinin zamanında yaşayan insan kimi baxanda görsən ki, Əleyhisselam onların nəfslərinin tüğyan eləmək üçün zəmin yaradır xütbələrlə. Onlara yara vurur. Elə bəzən sərt danışır ki, onların nəfsi tüğyan eləyir. Biz bəzən dini xoş təqdim eləmək üçün ancaq onun şirin hissələrini, cazibəli tərəflərini danışırıq. Amma Əleyhisselam belə deyil. Baxırsan, görürsən ki, dini olduğu kimi tanıtdırır. Bu nə üçün əslində? Əslində bir insandan mən dinin müəyyən hissəsini gizlədirəmsə, onun özünü hörmətsizlik eləyirəm. Ona qarşı hörmətsizlikdir. Yəni, mən səni sanki belə deyədə ovlayıram, tora salıram. Əhl-i Beytin sirəsində belə bir yol yoxdur ki, insanları tora salmaqla, hətta düz yola belə hidayət eləsinlər, belə bir şey yoxdur. Bəzən yeni model İslam çıxdı, içində məsələn, əzab yox, qorxu yox, ancaq və ancaq cazibədən ibarət İslam. Bəzi adamlar da xoşlayır bu cür İslam. Əslində bu, böyük hörmətsizlikdir. Ən böyük hörmət insana budur ki, reallığı olduğu kimi tanıtdırasan. Deyəsən, düz danışıram səninlə, sədaqətli danışıram. Onda insan özünə qarşı hörmət hiss eləyir. Xoşunuza gəlməz ki, sizi aldadıb aparsınlar. Şeytanın üslubu budur. Dinin sistemi isə başqa cürdür. Niyə görə bir də hidayət insanı sevindirir? Çünki hidayət yolunda olan adam öz yerindədir. Harada olmalıdır, oradadır. Öz yaradılışına uyğun yerdədir. Hidayət yolunda olan insan öz hədəfinə doğru hərəkətdədir. Rəbbinə doğru hərəkətdədir. Hidayət yolunda irəlilədikcə qəlbi sevinc bürüyür. Çünki insan tapıb hansı istiqamətdə getməlidir. Nişanlı vaxtlarda görsən, cavan uşaqlarda belə bir şey olur. Yeməyinin yerini nişanlısı doldurur. İçməyinin yerini nişanlısı doldurur. Nə bilim mən, hər şeyi. Ancaq danışsın onunla və salam. Hər şeydən ehtiyacsız eləyir onu. Yəqin ki, başınıza gəlib, körmüsüz, ya eşitmisiz. Ancaq və ancaq dirilə telefonla danışaq, mesajlaşaq. Heç nə, yemək yaddan çıxır, içmək yaddan çıxır. Bütün boşluqlar içində doldurur. Amma o müvəqqətidir. Heç bir filmdə ondan sonranı çəkmir. O şirin vaxtları çəkir. Sonra ki, məsələn, o evlənirlər. Səhər deyir ki, düş qatıq al, düş pendir al, düş nə al. Yavaş-yavaş, o romantik dövran ki, keçir. Başlayır o münasibətin acılığı, onun haqqında danışan yoxdur. Əsas o romantikasını qabardırlar. Elə çıxır ki, məsələn, dünyada da bundan böyük bir ləzzət yoxdur. Amma elə deyil də, bunun da müəyyən bir dövrdə belədir. Amma insanın fitrəti çiçəklənsə əgər, həqiqətdə də elə belə olmalıdır ki, insanın içində bütün boşluqları Allah doldurur. İnsanı belə qurublar, bilirsiniz, belə yaradıblar. İnsan ləzzəti bir şeydən almaq üçün yaranıb. Valla, bütün insanın quruluşuna baxın. İnsan yaranıb ki, bir şeydən ləzzət alsın. Öz də öz ölçüsünə layiq olan şeydən o da Allahdır. Allahdan başqa hər şey tükənir, tükəndisə bədbəxt eləyir insan. Siz əsas nədir? Sevinci verir, ləzzəti verir, verir, verir. Sən çəkir özünə tərəf. Sən gedirsən ona tərəf, sonra artıq tükənir, verə bildiyini verir maksimum, tükənir də artıq təslim olur, onda səni özündən vurur o. Səni yorur və qəmləndirir. İnsanın Allahdan qeyri bütün sevinc amilləri onun həm də qəm amilinə çevrilir. İnsanı Allahdan başqa nə sevindirirsə, mütləq qəmləndirəcək bir gün. Mütləq. Çünki Allahdan başqa insanı sevindirmək heç nəyin tutumu çatmır. Heç nəyin gücü çatmır. Görsən, dost düz çevirib, neçə ilin dostudur, arxa çevirib gedib, indi bu narahatdır, qəmlidir. Allah nəyi başa salır? Əvvəldən onu
Demək istəyir ki, sən əvvəldən sevincin düz deyildi. Sən əvvəldən bilməlidin ki, dostun sənə verə biləcəyi sevinc məhduddur. O deyil sənin qəlbin istədiyi sevinc. Sən bugün uğursuzluğa düşmüsən, dilləri gəmləri batıb, qəm dəryasına batmısan uğursuzluğa görə. Allah bu uğursuzluğu niyə sənə verdi? Onu başa sal ki, sən əvvəldən niyə görə uğura sevinirdin ki? Sən uğura niyə sevinirdin ki? İşin yaxşı gedəndə şad idin ki, indi işin pis gedir, qəmlisən. Ax, sən əvvəldən bilməliydin ki, sən şadlandıra biləcək bir varlıq var. Allah deyir, səni özümün ölçümdə yaratmışam. Sən mənə layiqsən. Səni mən qanə eləyə bilərəm, başqa heç mənim bəndəm. Nə ilə sevinsən, o tükənəcək, əvvəl-əvvəl həyəcanlandıracaq səni. Çəkəcək özünə tərəf. Elə şirin vaxtında görəcəksən ki, deyir, valla da bu qədər verə bilərəm. Vəssalam. Ax, sən istəyirin davamını gedəsən, gedəsən, o tükəndi yolda, söndü. Sönməklə səni qəmə qərq eləyir. Ona görə dünyanın hər üzünü görən adamlar daha çox qəmli olur, fikir vermişsiniz. İmkanı çatıb, hər cür ləzzət alıb, amma bir şeyi başa düşüb ki, yox, heç nə məni qanı eləmir. Vay, o gündən onun depressiyasına düşsün adam. Depressiya çox vaxt bundan qaynaqlandı. Əvvəldən düzgün ünvan göstərir Allah ki, səni qan edəcək mənəm. Mənlə bir eşq aləminə daxil ol, mən tükənmirəm axı yarı yolda sən qalasan. Deyəm ki, Allah da tükəndi, bu qədər verə bilərdim. Allah ki, tükənmir, sən də tükənməz bir şey axtarırsan, sənin sevincin mənbəyi mənəm. Bu qədər sadədir, biz bunu başa düşmürük. Özümüzü aldadaraq yaşayırıq. Bəlil insan ala nəfsihi bəsirə və ləv əlqa məazirə buyurur ki, həqiqətən insan özündən xəbərdardır, öz-özünü bilir. Amma baxmayaraq ki, özünə bəhanələr üzür gətirir. Evim olsun, aram olacam. Saray tiksinlər sənin üçün, 2-3 aydan sonra görsən dayı aram eləmirsən. Başa düş ki, ev səni aram eləmir, sonra al ev. Nurşucanlıqla yaşa orada, heç kəs demir ki, çöldə yaşa. Heç bir şey səni məndən başqa, heç nə ələ biz zikrillah tətməinnül qulub. Allah bunu açıq bəyan eləyir. Ancaq qəlblər məni yad etməklə aram olur, sakitləşir. Çox daxil olmaq istəmirəm mövzuya, amma valla dünyanın özü yox, yalancı xəyalı biz özünə cəlb eləyir. Oturub xəyal qurur, məsələn, filan maşından alıram, cavan oğlan da alıram, düşürəm, orada adamlar diyanıb, mən düşürəm, baxırlar, deyirlər, filan kəsim, filan maşını var, hey, məst olur bundan. Sonra bir müddət sonra olur, görürsən ki, bir gün, iki gün, üç gün, sən nə olsun? Beş nəfər orada danışdı ki, bunun yaxşı maşını var, məsələn. Belə-belə şeylər böyük-böyük kişiləri aldadır. Bir özü üçün xəyal qurur ki, mən kresloda otururam, zəng gəlirəm, katibə götürür, deyirəm ki, oradan çay gətir bundan. Bir il, iki il, heç iki il çəkmir. Neçə aydan sonra o katibənin səsi zəhləsini tökür. Başqa cür, başqa bir şey axtarır. Bax, belə-belə şeylərin içində, arasında insan avara qalıb. Hələlə salam buyurur ki, möminin sevinci hidayətindədir. Hidayət nədir? Allaha doğru gedən yol. Getdikcə, yaxınlaşdıqca istisi vurur, hərarəti vücudunu götürür. O eşq qəzəlləri yaranır. O arif qəzəlxanlar, şairlər var. Yazırlar, sətirlərini oxuduqca, misraları oxuduqca insan həyəcana gəlir. Onların aldığı ləzzəti o haldan heç bir varlı, zəngin, məqam, mövqe sahibi ala bilməz. Heç vaxt mümkün deyil bu. Çünki insanın sevincinin mənbəyi Allahın özüdür. Bunun üçün biraz çalışmaq lazımdır. Vəlləzinə cahədu fina lənəhdiyənəhum subulana. Allah Quranda buyurur ki, kim bizim yollarımızda çalışırsa, biz yollarımızı ona açarıq. Kim bizim yolumuzda zəhmət çəksə, hidayət yollarını açarıq onun üçün. Biraz nazını çəkmək lazımdır. Dünya ayağa düşür. Bu biraz naz eləyir adama. Bizim bir qədər insan bir dəfə danışmışdıqla biraz özünə layiq davranmalıdır. Göz yummağı bacarmalıdır. Naz eləsin dünyaya ki, Allahın müştərisi ola bilsin. Axırda bunu deyim, sözümü bugün tamamlayayım. Hidayətin ləzzəti həm də nədədir?
hidayət yoluna insan qədəm qoyduqda, insan ürəyində hidayət əhlinə sevgi yaranır, insan eşq aləminə daxil olur. Və bu eşq insana başqa bir ləzzət bəxş edir. Quranda deyir, mən bu əyyam-ı Fatimiyyədə bu mövzuya da dolayısı toxundum ki, bir dənə vacib dua var, bircə dənə vacib dua var. O da nədir? İhdənə sıratəl müstəqim. Bizi doğru yola yönəldi. Başqa vacib dua yoxdur. Soruşsalar, vacib dua hansıdır? Deyilən ki, ihdənə sıratəl müstəqim namazda deməli. Başqa bir vacib duamız yoxdur bizim. İhdənə sıratəl müstəqim, ilahi bizi doğru yola yönəld. Dərhal deyir, sıratəl ləzinə nəamt əleyhim, neymət verdiyin kəslərin yoluna. Bu yola qədəm qoyan kimi, Allah gözəl insanlar çıxardır adamın qabağına. Peyğəmbər kimi, Həzrəti Əli, Həzrəti Zəhra, İmam Həsən, İmam Hüseyn. Deyir, bax, bunlarla eşq eləyə bilərsən, eşq aləminə daxil ol bunlarla. Ləzzət bunlardadır, bunların adındadır, bunları yad eləməkdədir. Həzrəti Zəhradan hədisliyim, sözümü də ondan yekunlaşdırın. Buyur ki, İnnəs-səid, kulləs-səid, haqqəs-səid, mən əhəbbə aliyyən fi həyatihi və bə'də məvtih. Buyur ki, həqiqətən xoşbəxt, tam mənada xoşbəxt, həqiqətən xoşbəxt olan insan o kəsdir ki, əlini sevsin. Bunu xanım Zəhra deyir. İstər həyatında, istər dünyasını dəyişdikdən sonra. Əlinin adında, məzarında, qəbrinin ziyarətində, məclisində ləzzət var. 3 gün biz bu məclisdə olduq, indiyəcən mənə insanlar yazır, indiyəcən. Bundan da sonra yazacaqlar ki, biz hansı ləzzət aləminə getdik, çıxdıq bu 3 gündə. Ki, heç yanında ləzzət təcrübə olunmur. Artıq insanlarda bu hiss oyanıb ki, əyyam-ı Fatimiyyədə gəlir, deyib bu məclislərdə biz elə bir aləmlərə gedirik ki, doymuruq oradan. Bu həqiqətdir, bu, yəni insan bu halları yaşayır. Ki, heç bir yerdə yoxdur, artıq yoxdur. Dünya bütün gücünü ortaya qoysa, əyyam-ı Fatimiyyə məclisinin bir dəqiqəsinin ləzzətini artıq verə bilmir. Verə bilmir, gücü çatmır. Ona görə də hidayət yolunda olan insan bu insanlarla eşq eləyir, ləzzət alır. Ona görə İmam Sadiq ə.səlam dedi ki, dua eləyin biz cənnətə gedək, buyurdu ki, siz bizi sevirsiniz, bizim vilayətimizi qəbul eləyirsiniz, dedi, bəli. Dedi, o zaman siz cənnətdəsiniz və dua eləyin, Allah sizi o cənnətdən çıxartmasın. Bu dua belə olmalıdır ki, artıq cənnətdəsiniz. Sizin aldığınız o ləzzət, sizin yaşadığınız o ləzzətləri heç kəs, heç bir günah vasitəsilə ala bilməz. Şeytanın ən böyük yalanı budur ki, deyir günahda ləzzət var. Biz də əksinə deyir, göstərməkdən ki, yox, itayətdə ləzzət var, biz deyirik ki, bəli, günahda ləzzət var, düzdür. Amma sən bu ləzzətdən imtina elə, biraz əziyyət çək, əzab çək, inşallah cənnətdə sən də ləzzət alarsan. Bu sözün dəyəri yoxdur. Sən yalanını ifşa eləməlisən şeytanın. Sən niyə qəbul edirsən onun sözünü? Onun sözü yalandır. Heç vaxt Allah günahda ləzzət qərar verməyib. Heç vaxt mümkün deyil. Bir neçə dəqiqə həyəcana gətirir səni, sonra qəmi 100 dəfə ləzzətindən artıqdır. Qəm hansı qəm? Ağırlıq, qəlbə çökən o, belə deyim, heç cür ifadə eləmək olur. Bədbəxtçilikdir də başdan ayağa. Bunu bəyəm sübut eləmək üçün uzun-uzadı danışmaq lazımdır. Bunu sübut eləmək üçün o günah əhlinin üzünə baxmaq kifayətdir. O günah ilə yaşayan insanların aqibətinə, 1 il, 2 ildən sonraki halına baxmaq kifayətdir. Odur ki, sözümü uzatmıram. Ələl-əsəlam buyurur ki, hidayəti, sevincləri hidayətlərindədir. Təqva əhlinin xüsusiyyəti budur ki, baxarsan, görərsən ki, şad haldadır, sevinir, gözün məstdir, məst halda yaşayır. Biri var məst olmaq üçün nəsə qəbul eləyəsən, biri var ki, hər dəqiqə məstli içində keçsin. Gözün xumar halda yaşayasan, keyf halında yaşayasan, amma ağlında başında ola. Bunların ikisini uzlaşdırasan, həyatın hər saniyəsindən, hər anından ləzzət almağı bacarasan. Bax, təqva əhli başqalarından bununla fərqlənir. Əudu billəh minəşşşeytanirracim, bismillahirrahmanirrahim, inna əqatayna kəl kəlfara fəsallilli rabbi kəvən xər, inna şənəəkə vəl əbtər, sədəqəllahu.